Yəqin ki, bu şəkilləri görmüsüz, hə? Duyğulanmısınız, elə məndə. Bu məsələyə qayıdacağam. Övlad sahibi olan valideynlər yaxşı bilər. Məsələn, mən övladımı məktəbdən götürməyə getdikdə, elə ki, övladım qapıdan çıxır, gözü ətrafı gəzir. Məni görən kimi gözləri parıldayır, sevinir, üstümə qaçır. Bir də görürsən, bəzi övladlar böyüyür, valideynlərinə acıqlanır, dost daşınanı ailələrdən üstün tutmağa başlayırlar. Sabah isə nə dost, nə rəfiqə qalmayanda ailə yada düşür. Ya da bir də görürsən, bir kişi öz ailəsini atıb bu budaqdan o budağa qonur, ailəsini atır. Yaşlı olduqda isə ailəsi övladı yada düşür. Sizcə cəmiyyətdə nə üçün insanlar çayxanalarda, əyləncə məskənlərində, ümumiyyətlə harada olursa olsun vaxt keçirməyə razıdırlar? Təkcə ailəsinin yanında olmasınlar. Nə üçün kənar bu qədər önəmlidir? Axı bu tam əksinə olmalı idi. Nə üçün get-gedə ailə bağları qırılmaqdadır? Nə üçün əksəriyyət ailə qurarkən mənə nə verəcək düşünür, amma mən nə verəcəyim düşünmür? Nə üçün yaxşı ər, yaxşı xanım, yaxşı dost axtaranlar özləri yaxşı olmaq istəmirlər? İllərlə bizə mediada müxtəlif futbolçuların ya da başqa idmançıların həyatını göstərirdilər ki, filan kəs necə yaşayır, nə qədər qazanır, hansı maşını sürür. Baxın, bir ildə 5 modellə yaşayıb, dünya gözəllərini əlcə kimi dəyişib. Onların axırı daha sonra nə olur dostlar? Təsadüfi övladlar, xəstəlik, məhv olmuş həyat, itirilmiş hər şey. Bu şəkilləri isə insanların duyğularını oyatdı. Səbəbkarı da kimdir? Son dövrlər adı mediada mütəmadi hallanan Mərakeşin baş məşqçisi Vəlid Rəkrakidir. Onun uğuru komandasını haradan haraya gətirməsi barədə danışmayacaq. Təkcə onu deyim ki, onun ən önəmli addımlarından biri futbolçuların ailələrini də Qətərə gətirmək oldu. O futbolçulara deyirdi, ailəmiz bizimlədir, çalışın onları sevindirək. Ya da deyirdi, bizim xoşbəxtliyimiz valideynlərimiz olmadan mümkün deyil. Biz bir ailə yaratdıq, hiss edirik ki, arxamızda xalq var. Hətta onun yaşlı anası Fatimə də oğlunu izləməyə gəlib. İndi nə demək istəyirəm, əzizlər? Ola bilər ki, kimsə valideynlərin yarımayıb, kimsə pis övladdır, kiminsə ailəsi bərbaddır. Hə, hər kəsin başına gələ bilər. Biz valideynlərimizi seçə bilmirik, ailə qurub yanıla da bilərik. Amma biz yaxşı ata, ana, yaxşı ailə başçısı, yaxşı övlad ola bilərik, faydalı insan ola bilərik. Dünyanın bərbəzəkləri keçicidir. Bugün var, sabah yox. Əsas olan həyatının ən önəmli anlarında səni sevən, dəstəkləyən birinin olmasıdır. Yoxdursa əybi yox, özümüz olaq. Bunu özümüz yaradaq. Allah amanında, əzizlər.